8 yaşlı məktəbli xilas edilib. Məktəbə xoş əhvalla və sağlam gedən İngiltərə sakini Freddy'nin dərsdən sonra halı pisləşib. Anası onu xəstəxanaya gətirəndə az yaşlı huşunu itirib. Həkimlərin təcili müdaxiləsi ilə pasiyentin həyatı xilas edilib. Məktəbliyə sepsis diaqnozu qoyulub. Əgər mən oğlumun halsızlığını adi soyuq dəymə kimi qiymətləndirib müalicəsini evdə etsəydim, o səhərə sağ qalmayacaqdı, deyə Freddy'nin anası Alison Mackey bildirib. Sepsis bədənin infeksiyaya reaksiyasıdır və izlənilməli olan əlamətlərə çox yüksək və ya çox aşağı hərarət, nəzarət oluna bilməyən titrəmə, sürətli nəfəs ritmi, soyuq və ya qəribə ləkəli əllər, ayaqlar daxildir. Xəstəlik haqqında məlumatlılığı artıran Sepsis Research Fit-ə görə İngiltərədə sepsis hər il təxminən 50 min insanı öldürür. 13 sentyabr Ümumdünya Beynəlxalq Sepsis günüdür. Sadalanan simptomları doğmalarınızda və özünüzdə hiss etdikdə həkimə müraciət etməyiniz vacibdir.